Kvem karteli polisinin əməkdaşları Qardabanidə 2 şəxsi qəsdən adam öldürməyə cəhd və odlu silahın qanunsuz saxlanılmasına görə saxlayıblar. İstintaqa görə saxlananlar xaricdə gizlənən kriminal avtoritetin göstərişi ilə fermerin oğluna atəş açıblar. Hadisə zamanı xəsarət alan olmayıbdır. Faktla bağlı araşdırma davam edir. Qazaxıstan polisinin keçirdiyi əməliyyat zamanı Rusiya vətəndaşı saxlanılıbdır. O 1 kiloqramdan çox marixuananı satış məqsədi ilə saxladığı üçün ittiham olunur. Hadisə zamanı narkotik vasisə, qablaşdırma materialları və elektron tərəzi maddi sübut kimi götürülübdür. Faktla bağlı istintaq aparılır. Daxili İşlər Nazirliyinin Miqrasiya Departamenti əvvəllər məhkum olunmuş xarici ölkə vətəndaşını ölkədən çıxarıb. O, Tbilisidə ictimai asayişi pozduğuna və polis tələbinə tabe olmadığına görə cərimələnmişdi. Qərara əsasən həmin şəxsə Gürcüstana girişi qadağan olunub. Daxili İşlər Nazirliyinin əməkdaşları narkotik cinayətlərlə bağlı 3 nəfəri saxlayıblar. Əməliyyat zamanı kokain, metadon, psixotrop maddələr, 15 kiloqram marixuana və 32 ədəd kannabis bitkisi aşkar edilibdir. İttiham olunanlara 20 ilədək və ya ömürlük həbs cəzası verilə bilər.